Elçin buradadır ama bir şərtlə gəlibdir, üzü görsən mi? Neleri bilirsən, neleri gizlədirsən və nəyə görə Leyla hamının telefonunu bu ailədə bloka salıb danışdığı yalnız sənsən? Çünki bir dənə mənəm, onu qardaşımın evlatlarından maraqlanan. Hamı silib və mən onu borc verirəm. O mənim qardaşımın balalarıdır. Qardaşının meydi gələndə bəli. Heç mi maraqlanmadın, bir açıb baxım görüm ki nədir? Mən özüm onu açdım, sinəsinə qədər açdım, özüm baxdım, onun dodağını dişləmişdi, onu belə mən özüm çıxartdım. Mən o havada deyildim, o ağılda deyildim. Yəni mənim etdiyim səhv bir dənə olub ki, mən həmin dəqiqəsi ekzumasiya olunması, açılması, meyti ekspertizaya verməsinə razı olmadım. Nurkaya niyə zəng eləyirdin ki qardaşıma, sevgilisiydi. Siz Leylanı istəyirdinizsə, siz Leylanı gəlin kimi qəbul edirdinizsə, siz TikTokda tanış olduğu, bir neçə ay danışdığı Nurkaya niyə məcbur eləyirdiniz ki qardaşımla danış? O Nurkaya dəfələrlə deyil, ömrümdə tanıdığım gündən indiyənə qədər bir dəfə yazmışam və yazılan mesaj oradadır. Onu yazmamda səbəb Elvin idi. Elvinlə mən danışdım. Haradasa bir iki saat izah etdim, səhv sən falan doyan bir anda. Qardaşım məndən bilirsiniz də, küsürlü dünyasını dəyişib. Niyə? Çünki mən ailəsinin tərəfini tutduğuma görə. Danışanda mən Elvindən, Elvin dedi ki, mənim ona iki cümlə deyəcəyim sözüm var Elçin. Onu deyirəm, onunla da bitdi. Bir dənə sən mənə köməklə, o mənə yazsın. Mən sənə kişi kimi söz verirəm, bitdi. Danışdıqdan sonra, mən onların davam etdiyini gördüyüdən sonra mən Elvindən artıq protif oldum. Elvini tanınamışam da, Elvinə nalayıq söhüş də demişəm, Elvin bizə yaraşmaz, ailəndir, olmaz. Mən bunları demişəm, sonuç bir-birimizi bloka atmışıq. Sənin Elvinin ölümündə kimdənsə şübhələnirsən? Elvinin intihar edib və ya öldürülməsini bilmirəm. Bilmirsən? Yəni, qardaşı olaraq. Və heç kimin haqqına girib, kiminsə üzünə deyənəmərəm ki, sən öldürmüşsən. 3000 euro puluna masaladır. Mehman mənə zəng eləyəndə dedi ki, mən borc eləmişəm. Dedi, mən Elvinin cənazəsinin gəlməsinin pulunu vermişəm, özümə bilet almışam. Mənim əlimdə pulum qalmadı, ailəsinin gəlməsinin pulunu sən ver. Ailəsinə görə mən o pulu aparıb verdim ki, qardaşımın ailəsinə gəlir. Elçin, bax, o sizin gördüyünüz videonu, yəni mənim ailəm qarşı, o video mənə gəlib. Ondan heç Almanyada olanların belə xəbəri yoxdur, o məndədir. Mənim bir dənə səhifim oldu, bir şəkil gəldi mənim, mən silindi. Orada polislərin Elvinin cib əşyalarını jurnalin üstünə düzmüşdülər, şəklini çəkmişdilər, şəxsiyyət vəsiqəsi və s. ilaxır. Adam mənə onu atanda dedi, Elçin, mənim diqqətimi bir dənə şey çək, dedi, qaranlıq qalan, orada qeyradi sənə heç nə gəlmədi, qayıtdım, yox, dedi, Elvinin bank kartı yoxdur. O sənətdən içində Elvinin bank kartı yoxdur. Kim dedi onu? Mən özür istəyirəm, bircə sual verim. Kim dedi onu? Onu deyən adamın adını çəkə bilmərəm. O kart hələ də tapılmayıb. Və o da ki, Elvinin ona kifayət qədər dəstəyi olub o adama. Ömərdir, hə? Baxın, xeyr, Ömər deyil. Ömərlə mənim heç bir əlaqəm yoxdur. Çünki Ömərlə şərik olub bu. Bəlkə elə Ömər olub. Ömərlə mənim ümumiyyətlə əlaqəm yoxdur. Qardaşım intihar eləməyib. Onu mən də deyirəm. İntihar edibsə bilə, onu, o intihar həddinə çatdıran adam var. Öz başına həyatı bu onu eləməz. Şübhə obyekti kimdir sizin üçün bu məqam? Mənə görə Nurka. Nurka deyirlər, Nuranə deyirlər. O. Və ya Leylanın etdiyi hər hansı bir səhv. Roman var idi, Leylanın öz həyat yoldaşının acığına tapıb danışdığı roman. Tanıyırsan onu. Ona millətin? Leyla mənə dedi ki, Nurka deyə bir qız var falan. Yəni, onun əlaqə saxlamasın, belə bir oğlan var, mənim ona yazmağım gərəkir. Yazılmamışdı, nöqtə belə getməmişdi, adama belə heç bir şey olunmamışdı. Aha, amma sənə deyirdi də bu oğlanla. Bəli, mən Leyla ilə 4 saat telefonda danışmışam, üzünə deyə bilərəm. Leyla, elə bir şey eləməməlisən əsla.